Əlbəttə xeyir olsun hörmətli izləyicilər. Nobel prospektində 7-10-2 sotun içində gözəl, ekskluziv, möhtəşəm, şəxsi inşa olunmuş bir gözəl həyətimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izin ki, ev haqqında sizə məlumatlarım verim. Evin qiymətində hörmətli izləyicilər, tam dəqiqləşdirməmişik. Başdakı nömrə ilə sonda əlaqə saxlayarsınız. Biz dəqiq deyəcəyik sizə, amma ev həqiqətən çox möhtəşəm bir evdir. Bax, buradan gördüyünüz kimi qapının ağzına qədər asfaltlı yola, marşrutlara yaxındır. Gözəl bir yerdə, təmiz havası, panoraması olan, dənizə panoraması olan bir yerdə yerləşir. Gördüyünüz kimi, hörmətli izləyicilər, daxil oluruq burada evin həyətyanı sahəsinə. Hörmətli izləyicilər, bu evi ev sahibi özünə gözəl formada inşa elətdirib. Gördüyünüz kimi, bura həyətyanı sahəsidir. Bu da evin xarici görünüşüdür. Hörmətli izləyicilər, ev sahibi bu evi elə təmirlətdirib, elə inşa elətdirib ki, indi çəkişdə sizə təqdimatda göstərəcəm. Sona qədər izləyin, ev haqqında bütün məlumatlarını sizə təqdimatda göstərəcəm. Gördüyünüz kimi, bax, bu evin, bax, çöldən xarici görünüşüdür. 7-10-2 sotun içində tam paketli bir kupçalı bir həyət evidir. Həyət yanı sahəsi gördüyünüz kimi həyətində bağı, baxçası, yüngülvari, güc istəkləri var. Evin bir vidrinə, gözəlliyinə bir baxın, hörmətli izləyicilər, diqqətlə baxın. Buradan keçirik. Ev sahibi belə həyətində məclis eləmək üçün, oturmaq üçün belə bir şərait yaradıb. Daxil oluruq buradan. Bax, bu hissiyə. Burada, yəni aşağıda yayda oturmaq üçün, qışda oturmaq üçün, məclis eləmək üçün gözəl bir ev sahibi burada bir şərait yaradıb. Gördünüz ki, bax, belə diqqətlə çəkirəm, bir dənə baxın. Döşəmələri istif oldu. Mətbəx hissəsidir. Gördünüz kimi nə varsa ətrafda sizə mənumatda çəkirəm, deyirəm. Gördünüz kimi, bax, hürmətli izləyicilər, evin keyfiyyətinin təmiri haqqında keyfiyyətli materiallardan, bahalı materiallardan istifadə ediblər. Burada bu hissəsi, hörmətli izləyicilər, bax, bura qazanxana hissəsidir. İndi ətrafı oranda çəkim. Bütün ev haqqında məlumatlarını sizə çatdırıram. Bura qazanxana hissəsidir. Gördünüz kimi, hörmətli izləyicilər, baxın. Bütün sistemlər hamısı burada çəkilib. Ceviz firmasının qutu satırlarından istifadə olunub. Bu evin yan tərəfləridir, görürsünüz, yan tərəfi, sol tərəfi. Buradan da daxil oluruq evin içinə. Evin içinin təmiri möhtəşəm. İndi daxil oluruq evə. Gidən kim bura? Geniş dəhliz. Ev işıqlı aboylardan istifadə olunub, gördünüz kimi. Tavanlar haradasa təxmini 4 metr, yəni 3 neçəsi, haradasa 4-də yaxındır, 3.50, 3.60 olar. Bu hissəsi keçən kimi sol tərəfdə birinci sanitar qovşağıdır. Təmirlərinə bir dənə diqqətlə yəni, baxın, hörmətli izləyicilər. Bura qardrop hissəsidir. Evin bir gözəlliyinə baxın, hörmətli izləyicilər. Genişliyinə, gözəlliyinə baxın bir dənə. Bura mətbəx hissəsidir.
Etraflı belə çekirəm. Gördünüz kimi ki, zal haqqını zalıdır bura. Ev həqiqətən monolitlə, rigerlərlə şəxsi inşa olunmuş bir evdir. Gözəlliyi göz qabağında. Demək, buradan keçirik. Burada bir yataq otağıdır. Hər yataq otaqlarında sanuzeli var. Bak, buradan keçdik. Keçən kimi birinci bir otağın burada sanuzeldir. Yüksək səviyyədə təmir olunmuş bir evdir. Bura bir. Baxın, şkaflar belə hamısı, bax belə. Qardroblar hamısı belə yığılıb burada. Bu da çamaşırxana yeridir. Gördünüz kimi. Qabqaşı yumaqsın, papalta yumaqsın. Örmək deyəcək. Bu da çöldən qarajıdır. Birbaşa maşın daxil olur çöl hissədən. Bax, bura qaraj hissəsi belə təmir, gözəlliyi göz qabağında. Keçən indi yuxarıdakı otaqlarla tanış olağı. Pləkanları ağ. Aboylar, bahalı aboylardan istifadə olunub. Ev çox möhtəşəm, ekskluziv. Əsil belə yaşamalı bir evdir. Panoraması düz dənizə. Baxın indi, sonda göstərəcəm. Demək, girən kimi, bax, buradan qalxan kimi burada. Sağda solda otaqlardır. Görürsünüz, hörmətli izləyicilər, diqqətlə baxın. Buranın yuxarı ikinci mərtəbənin mətbəx hissəsidir. Buradan bir otaqdır. Uşaq otağıdır. Qardroblar yenə burada olduğu üçün bütün otaqlarda yığılıb. Kvadratlar da göz qabağında otaqlar geniş, əlverişlidir. Buranın da sanuzeli. Görürsünüz, hər otağın özünü demiyorlar, sanuzeli var. Sıxda bu otaqdan keçirik. Qapıları ağ. Qapılar, bahalı qapılar, yığma qapılar hamısı yəni keyfiyyətli bahalı materiallardan istifadə olunur. Burada var yenə də bir otağın içindəki sanuzel. Hər otağında sanuzel var demək olar, hörmətli izləyicilər yatan otaqlarında. Gördünüz şimdi bura. Bu hissəsi yenə bir yataq otağı. Hörmətli izləyicilər, yenə qeyd edirəm, hələ bunun evin qiyməti bəlli deyil. Nömrə ilə əlaqə saxlayın, dəqiqləşdirib deyəcək nömrə qiyməti. Sadəcə biz gəl çəkmişik, hələ tam qərar verə bilməyiblər qiymət haqqında. Dəqiq deyəcək sizə, siz nömrə ilə əlaqə saxlayın, birbaşa deyəcək. Burada da yenə bir yataq otağıdır, yataq otaqlarından balkonlara çıxışıdır. Görürsünüz, bütün hər kimi olar yataq otağında burada balkonlara çıxışı var. Yenə də burada bir belə bir gözəl bir sanuzeldir. Hər otağın özün sanuzeli var. Belə evlər hələ düşüb. Görürsünüz, hörmətli izləyicilər. Bax, burada da yenə bir geniş bir yataq otağı. Həm də yataq otağının da sanuzeli. Yenə qeyd edirəm. Nobel prospektində gözəl bir yerdə yerləşir, hündür. Baxın, burada da bir geniş yataq otağıdır. Bir şey verirsiniz. Bu otağdan da balkona çıxışı var. Hamız ətraflı çəkirəm ki, bu otağın içində də arıza. Baxın, qardrob qaçır. Hamız qaydasında görsəlmək izləyicilər. Son şıqaplar, qardırıqlar hazır yığılıb. Keçirik buradan. Burada bir yataq otağı. Desin böyle. Buranı deyilsin, çəkmiş hörmətli izləyicilər. Adam bir azı verir içində, demək olar.
Bunlar hamımızın deyəsini çəkmişik. Burayla qutardıq, hörmətli izləyicilər. Bax, gördünüz kimi, demək, buradan da yenə görürsünüz, hörmətli izləyicilər, pəncərələr qapıları sürüşkəndir. Bura balkon hissəsidir. Bax, dəniz düz görsənir, hörmətli izləyicilər. Amma bir söz deyim sizə, yəni bu, bəzən deyirlər ki, Nobel Prospektdə neftin hissi gəlir, amma bu ərazidə qəti yeni yoxdur. Qoxu hissi yoxdur. Bunu nəzərdə çatdırım. Buradan da qalxırıq 3-cü mərtəbəyə. Evin gözəlliyinə bir baxın, hələ hörmətli izləyicilər. Ətraflı çəkirəm. Qalxdıq bura, bu da 3-cü mərtəbə. Görürsünüz, hörmətli izləyicilər. Buranın da geniş, bloşatka kimi elə bir geniş. Bax, buradan da balkona bir çıxışı var. Qoy bir ətraflı çəkirin. Bax, burada əsl məclis eləmək üçün əlverişlidir. Bax, buradan bir çıxışı var. Göz hörmətli izləyicilər, balkon bura genişdir, göz qabağında, dənizə baxın, buradan həqiqətən qoxu hissi yoxdur hörmətli izləyicilər, bəzən o deyirlər var burada hissədə, amma bir hissəsində yoxdur, elə bir yerdir ki, yerdir ki, bura qoxusu gəlmir, neftin qoxusu. Yəni, hərdən, demək orada, bax, görsün, buradan da, yəni, çıxış var, balkona. Bu da yuxarı mərtəbənin sanı yeni. Ətraflığı nə var, hamısını çəkirəm, bax, göstərirəm. Ki, məlumatınız olsun ki, qiyməti hələ bəlli deyil. Yəni, tam qərar verə bilməyiblər qiymət haqqında. Onu ətrafı biz dəqiqləşdirəcəm. Zəyim vuran zaman biz məlumatı verəcək qiymət haqqında. Bu da keçirik, bax, bura, barda. Göz, burada da manqal xanası zədə, hər şey var. Şərait yaradıb ev sahibi burada. Görsə, hörmətli izləyicilər, ətrafı nə var, hamısını çəkdim. Bütün, bax, görsən, balkonun hər tərəfinə fırlamaq mümkündür. Hörmətli izləyicilər, gördünüz ki, bütün nə varsa ətraflı məlumatda, sizə təqdimatda çəkdim, göstərdim. Qiyməti bir dənə maraqlı qaldı. Başdakı nömrə ilə əlaqə saxlayasınız. Yəni, kimlərsə evi satmaq istəyirsə, 055-389-38-08 nömrəsi ilə əlaqə saxlayın. Evlərə satılmana köməri göstərə bilərik. Sosial əmlak kanalına abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Gördüyünüz kimi də hörmətli izləyicilər, təqdimatda hamısı sizə çəkib göstərdim. Allah olmayanlara da ev qismət eləsin, bunu da Allah müştərisini getirsin, Allah hamıya belə bir gözəl evlər qismət eləsin. Bu evin, yəni qiymətin başdakı növrünə yenə deyirəm, qeyd edirəm, əlaqə saxlayın. 730-un içində Nobel Prospekti, 710-dakı kupçası da var, tam paketli evin də torpağında kupçası var. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah olmayanlara ev qismət eləsin. Kim asallah xeyrin versin. Amin.